Salam əziz izləyicilər. Mənə sosial şəbəkələrdən hətta artıq suallar gəlir. Vaxt ayıra bilmirəm, cavab verə bilmirəm. İndi bugün bəzi suallara cavab verirəm. İlk sualdır. Salam həkim. Düşük əlikdən sonra uşaqlıq ən geç nə qədər vaxt bərpa olur? Birdən 7 gün tez aybaşı normaldır ya yox? Düşükdən sonra ədətən hansı həftəsində düşük olub? Ola bilər ki, 7-5 həftəsində düşük oldu, 3 həftəsində ya da 20 həftədən artıq. 20 həftədən artıq olsa da orucu doğuş kimi sayılır. Ona görə ən azı 6 ay adam hamilə qalmasın, cinsi orqaları normala düşsün. Amma əgər düşük 3-5 həftəsində olan olsa da xanım uşaq gələn ayda hamilə qala bilər. Amma adətən yaxşı olardı ki, 3 ay fasilə versin, hamilə qalmasın. Onda tamamilə uşaqlıq, uşaqlıq boru, yumurtalıqlar özünə gələcək demək olar. Amma 7 gün başı tez oldu, normaldır ya yox? Adətən bilmirəm bu xanımdan necə aybaşı olur. Adətən aybaşı çıxılı olur 21 gündən 35 günə qədər aybaşı çıxılı. Bu normaldır. Ona görə demək olmaz ki, 7 gün tez aybaşı normaldır ya yox? Hansı hər individualdır. İkinci sualdır. Salam doktor. 5 aydır kesərlə uşaq olub, ancaq menstruasiya hələ olmayıb, spiral qoydura bilər ya yox? Bir də menstruasiya olmasa hamilə qalmaq olar ya yox? Əlbəttə, menstruasiya olmasa da xanım doğuşdan sonra olsun, doğuş olsun kesər, hamilə qala bilər. Niyə görə? Bizə əvvəl ovulyasiya baş verir, sonra əgər ovulyasiyadan sonra xanım hamilə qalmasa, menstruasiya baş verə bilər. Amma kesərdən ya da doğuşdan sonra qadın uşağa süd verir. Orada prolaktin hormonu yüksək səviyyəsində olur. O da aybaşı olmur. O normal bir şeydir, amma hamilə qala bilər. Mütləq hamiləlikdən qorunmaq lazımdır. Spiral da qoya bilər, amma əvvəl bir ümumi yaxma uşaqlıq yolundan versin, bir də UZI kontrol eləsin. Uşu dəqiqləşdirsin ki, uşaqlıq boşluğunda heç bir problem yoxdursa, vaginada təmizlikdir, hər şey qaydasındadır, spiral sərbəst qoya bilər.